Küçədə bu gündür. Şeydə tapılmayıb onun heç olmazsa gəmir olar. Bu asfaltdan çəkib, baxan yoxdur, bizim buzlara qalxan buna bak, bərbat günləridir. Hansı küçədir, Zeytun küçəsi? Zeytun küçəsi, qala məhləsi, qala məhləsi. Apar evinə götürün. Qala məhləsi. Gidin evinə də baxın o. Evinə də baxın. Xaş edirəm, gidin evinə də baxın. Bu küçəyə hiç olmasa sizin şəhidin adı verilməlidir en azından. Bəli. Əlbət sən. Hatırasını əvvəlləşdirmək lazımdır. Bu küçələrdə bərbat yaşayır. Paralel küçədə yaşayır, evi də oradadır, bərbat yaşayır. O paralel küçədə müvəqqəti yol çəkiblər, amma yoxsa çalanmış. O deyil, qardaş, o deyil, o deyil, o deyil. Qardaş, küçəni çəkiblər, şəhid ailəsinin həyətini çəkiblər. Keçək yoldaşa görsələr, o da oradadır. Belə çəkirlər, şəhid ailəsinin evini çəkməyiblər burdan. Bu da şəhidin. Bu da şəhidin. Şəraiti, bax. Gördüyünüz kimi çox da yaxşı yaşamış şəhid ailəsi, indi özü problemləri barəsində danışar. Onu kopyasını da çıxart, ver özü. Heç olmasa küçü onun adı da verilmədi. Qərib Ofxas Məmməd Bəxtiyaroğlu. O atam. Atasıdır. Bu, şey bax. Qərib ol, yadigar, Xas Məmmədoğlu. Allah rəhmət eləsin. Bunun şəhidin adının küçələnməsi məsələsi var. Eyni zamanda şəhidin sosial-iqtisadi vəziyyəti ilə bağlı, sosial durum ilə bağlı problemlər var. Sizin yəni hər hansı bir yardım alırsınız məsəl üçün bununla bağlı? Kim yardım kimi yerimizdə heç nə də görmürük. Çox edən var mı? Bir dənə o 10 min verirsə sonra başqa heç nə lazımdır. Hər hansı bir deputat və yaxud namizəd seçki dövründə, seçkidən əvvəl gəlib sizin yolunuzu çəkəcəksə, bu normal bir şey deyil. 5 il ərzində çəkəydi, dövlət qurumu var, buna cavab deyil, dövlət qurumu var, bunun bələdiyyəsi var, bunun Azərbaycan Avtomobil Nəqliyyatı Yolları Agentliyi var, hansı ki bu agentliyə pullar ayrılır ki, Suraxanı rayonu ərazisində yollar tikilsin. Elə bayaq qeyd elədim, 2009-cu ildə, 2019-cu ildə elə 3 milyon manat Suraxanı rayonu ayrılıbdır yolun tikintisi ilə bağlı. Bura Hövsan da daxildir. Bütün internetdə baxsanız, bütün mənbələrdə bu məlumat var, yəni prezidentin müvafiq göstərişi var. Bununla bağlı, sırf seçki dövründə deyil, 5 il ərzində insanların bu problemləri, tək yol deyil, işıq problemi, qaz limitləri var. Qaz limitindən razısınız siz? Yəni, qaz, yox, yox, yox. Qaz limitlərini... 20 köpükdəndir qazın kubu. 20 köpük limiti. Ya, limit keçdi 20 köpük. Limiti azdır. Razıdır. 2200 kubu verib. O 2 aya heç çatmır. Pensiya yaşına razısınız 65'dir. Yox, razı deyilik. Razı deyilik. Uşaqların... Maaş da azdır. Pensiya pulu da azdır. Uşaq pulun... Uşaq pulu ayırılması ilə bağlı. Yoxdur, uşaq pulu var əqala. Razı deyilsin. Uşaq pulu yoxdur. Yəni, bu, əsas bu problemlərdir. Ermənistan kimi kasıb bir dövlətdə uşaq başına bilinən neçə də dollar pul verirlər. Bizdə uşaq başına bir də kalyaska da vermirlər ki, uşağın içində qoyasan. Seçilsə bizim üçün nəsə eləyər və ən azından parlamentdə xalqımızın sözünü deyər və o cümlədən də Qarabağın alınma problemlərini həll edə bilər. İnşallah. Çox sağ olun, təşəkkür edirəm. Allah razı olsun. Yox, biz sizlə yox. Bu gün də bizi dəvət edirlər ki, gəlir, yol çəkirlər və bizim yolumuzu çəkmələr. Bizim üçün sadəcə maraqlıdır. Bu böyük küçəni və o bir əsas küçəni yaşayırsınız. Qadaş, o bizlikdir. Necə sizlikdir? Zahid olan yerlərə, təşkilata müraciət edirlər. Yoxsa bu yolda bu məhdə daxil edir? Yox, biz adi bir brigadir kimi bunların üstündə dururuq ki, yəni göstərişə baxırıq. Bunu sizə kim göstəriş verir çəkməlidir? Adi rafta yol icra. Yaxşı, onda niyə olur küçələrə çəkmişsiniz? O, artıq fizikdir. Yəni, bizim göstərişə çatırlar. Bu qəsəbə daxili yol, bu iki qəsəbə arası yol deyil, və bir qəsəbə daxili yol. Özəl insan, gəlir bir göstərişə baxalım. Yəni, göstərişə icra. Göstərişə nömrəsini verin bana, məndə nömrə yoxdur. Necə? Nə məsələ? Nömrə verir, baxma, sən gedin, soruşam. İcran nömrəsini verin, baxsana. Yoxdur. Salih Məhməd onun nömrəsini verin. Verə bilməliyik. Yoxdur. Yox. Verin, soruşaq da biz olmalıdır. Necə vermişsiniz?
Əlim, adam deputatlığın namizədi və haqqı var ki, nələr isə tələb edir, nəyə susur? Qardaş, o ladımlı yerə o bizə aid deyil. Gördüyünüz kimi biz, yəni, bizim sualımıza cavab yoxdur. Yəni, niyə görə bu yoldur və digər yolları çəkmirsiniz? Biz onun göstəriş verənini də axtarırıq və biz ondan soruşuraq. Eyni zamanda Azərbaycan Avtomobil Yolları Nəqliyyatı Agentliyinin rəhbərinin də nömrəsini istədi, icra başçısının nömrəsini istədi və biz onlardan tələb edəcəyik. Bu, ali seçkilik nədir? Yəni, burada sizin iş görürsünüzsə, axıracan görürlər. Qonşu həyətdəki yolları da çəkin, buna paralel küçə, o biri küçənin də yolunu çəkin. Bu qədər çətin deyil ki, yəni. Maliyyə varsa bunu etməlisiniz. İndi biz bunu burada adamları tapa bilmədik, digər vasitələrimizdən istifadə edib. Bu gün biz onlarla əlaqə saxlayacağıq, yəni araşdıracağıq. Yayınır. Yəni biz cavab almağa çalışırıq adam burada. Bu adam burada əsas adamdır. Yola baxar. Yola baxar. Evet. Yola baxar. Yola baxar. Yola baxar. Adamlara zəng eləsin, məsələ budur. Və problem belə böyüməlidir. Və problem belə göstərilməlidir ki, siz insanlar narazıdır və bunu çatdırmalıdır. O zəng etsin kimə lazımdır və onlar məlumatda olsunlar və görsünlər ki, burada vətəndaş haqqını tələb edə bilir. Normal olur.